Oktyabrın 23'ü de gözlənilən hava şəraiti açıqlanıb. Bakıda ve Abşeron yarımadasında bazı yerlerde ara bir yağış yağacağı, günün ikinci yarısında tədricən kəsiləcəyi gözlənilir. Mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-13 dərəcə isti, gündüz 15-17 dərəcə isti, Bakıda gecə 11-13 dərəcə isti, gündüz 15-17 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı, gündüz tədricən kəsiləcəyi gözlənilir. Ara bir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-12 dərəcə isti, gündüz 14-18 dərəcə isti, dağlarda gecə 0 dərəcəyə yaxın, gündüz 4-8 dərəcə isti olacaq.